Hər vaxtınız xeyir. Fikir vermişəm ki, əvvəl əsəbi halda gördüyüm insanların məzacı bu günlərdə yerindədir. Səbəb də aydındır. Bayramlarda rahat dincəlmək olur. Məzac sözünün mənası isə əhval, hal deməkdir. Bu kəlməni bir qədər fərqli anlamda da işlətmək olar. Bir insan xasiyyəti, onun təbiəti barədə danışılarkən məzac sözündən istifadə edə bilərsiniz. Bu halda demək lazımdır ki, filan insanın məzacı bu cürdür. Məzacınızın həmişə əla olması arzusu ilə bayramınız mübarək.